Gəncənin Heydər Əliyev Park kompleksi bugün bayram abuhavalı olub. Milli adət-ənənələr, el şənlikləri, sənətkarların əl işləri, mətbəx nümunələri, idmançıların nümunəvi çıxışları və daha nələr-nələr. Çatılan tonqal, kösa və keçəlin məzəli çıxışları. Yəqin söhbətin nədən gedəcəyi aydın oldu. Süjetdə daha ətraflı. Şəhər ictimaiyyətinin nümayəndələri və qonaqlar Novruz bayramını Heydər Əliyev Park kompleksində böyük təntənə ilə qeyd ediblər. Qonaqları Nizami Gəncəvi, Məhsəti Gəncəvi, Mirzə Şəfi Vaziyev və Cavad xanın obrazları qarşıladı. Bayram tonqalı alovlandı. Dədə Qorqudun və Bahar qızın arzuları, istəkləri səslənildi. Xalqımızın ən qədim və milli bayramı sayılan Novruz xeyirxahlıq, həmrəylik, dostluq, birlik, bərəkət rəmzi olaraq əsrlərdən bəri süzülüb gəlib. Bu məqsədlə Novruz dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımız tərəfindən ən əziz gün kimi qeyd olunur. Bütün azərbaycanlı qardaşlarımız Novruz bayramı kutlu olsun. İnşallah bu bayram Azərbaycanın gələcəkdəki inkişafına, gəlişməsinə və mutlu bir həyat sürməsinə, insanlar arasında qardaşlığın sıxı bağlarla ilerləməsinə vəsil olur. Bugün Gəncədə Novruz bayramı böyük sevgi ilə keçirilir. Bu münasibətlə bütün gəncəlləri və Azərbaycan xalqını təbrik edirəm. Bahar bayramında ən xoş arzularımı diləyirəm. Növbəti bayramlarımızı işğal olunmuş torpaqlarımızda keçirdəcəyik. Və mən bütün Azərbaycan xalqını Novruz bayramı şənlikləri, Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bayram şənliyində Novruz atributları, xalq tətbiqi sənət nümunələri, rəssamların əl işləri, milli mətbəximizin nümunələri, şirniyyatlar, idmançıların nümunəvi çıxışları, teatr kollektivlərinin təqdim etdikləri səhnəciklər, keçəllə kosanın şən zarafatları bayram ovqatını daha da yüksəldib. Şəhər sakinlərində və qonaqlarda xoş təəssürat yaratdı. Xali Qurbanlı, Ceyhan Elbrisoğlu, Gəncə.